yaxşı, hara gəlsən? Vay, salam, salam, salam. Vay, hardan gəlsən belə? Vay, qovdan gəldim, qovdan. Hə, bir şey ovlaya bildin mi, tüfəngin hanı sənin? Ay, yox, qorxumdan tüfəngi atılladım, canımı zoruna qurtarmışam. Niyə, nə olub ki? Vay, qaqa, qavamı bir ay çıxdı. Mən qaçdım, o qaçdı. Vay, qaqa, xeyli xeylədi məni. Az qalmışdı ki, pəncəsinlə vursun mənim kürəyindən, ayağı sürüşdü, yıxıldı. O yıxılan kimi sən də qaçardın lan, ha? Vay, qaçdım, burada ayağa dalınla yenə xeylədi məni. O qaçdı, mən qaçdım. Yarım metrə qalmışdı, pəncəsini açdı kürəyimə, elə ayağı sürüşdü, yenə ağızda yıxıldı. Sən nə ürək adamsan, ha? Sən yerində mən olsaydı, mən dalına ayı qaçsaydı, qorxundan şalvarımı batırmışdı. Vay, sən nə avam adamsın, mən bayaqda sana çatmır ki, ayının ayağı nə sürüşüb yıxılırdı? Üff! Gel şalvarını dəyişim.